Azərbaycanlılar verilişində xoş gördük sizi əziz tamaşaçılarımız. Bu dəfə sizi tanış edəcəyimiz azsaylı xalqlardan biri ləzgilərdir. Ləzgilərin həyat tərzi, məişəti, folkloru və eyni zamanda maraqlı rəqsləri ilə yaxından tanış olmaq istəyirsinizsə, verilişimizi elə bu dəqiqələrdən izləməyə başlayın. Sizi tanış edəcəyimiz qonağımız var və bu qonağımız da olduqca maraqlı bir qonaqdır və ləzgilərin folkloru, rəqsləri, eyni zamanda mahnıları ilə sizi yaxından tanış edəcək. Beləliklə qonağımızı sizə xatırlatmaq istəyirəm.
araşdırmacı, jurnalist, yazıcı və eyni zamanda Suvar Ləzgi mahnı və rəqs ansamblının bədii rəhbəri Sədaqət xanım Kərimovadır. Xoş gəlmişsiniz Sədaqət xanım verilişimizə. Xoş gəlmişsiniz olsun. Və tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm ki, əgər söhbətimizi həqiqətən də maraqlı hissəsini qaçırmaq istəmirsinizsə, bizi diqqətlə izləyin. Və Sədaqət xanım, bax elə folklordan danışdıq və mən bildirdim ki, siz Ləzgi folklorunun həqiqətən araşdırmacısınız və çox yüksək səviyyədə siz bu araşdırma işlərini davam etdirirsiniz və bizim həqiqətən özümüzə və tamaşaçılarımıza da çox maraqlıdır ki, Ləzgi folkloru hansı xüsusiyyətləri ilə səciyyələnir, yəni hansı xüsusiyyətləri ilə digər milli folklorlardan seçilir? Hər xalq öz folkloru ilə bənzərsizdir, təkrarsızdır. Xalqın qədimliyini ölçən, bunu qiymətləndirən ilkin nişanlardan biri onun folkloru. Çünki folklorda həm xalqın tarixi yaşayır, həm onun etnoqrafiyası yaşayır, həm mədəniyyəti, həm mənəviyyatı, həm adətləri, həm ənənələri. Bu mənada bütün xalqların folkloru kimi, o cümlədən Ləzgi xalqının folkloru da özünə məxsusdur, bənzərsizdir, təkrarsızdır. Ləzgi folklorunun ən maraqlı qollarından biridir bayatılar və onun müxtəlif növləri var. Ləzgi dilində onlar 4 cür adlanır. Həm bayat, ikinci mənası mani. Türk xalqlarında da mani var, bəli, mani adlanır. Mahnı yox, məhz mani adlanır, Ləzgi maniləri. Bizdə həmçinin bender deyirlər, bender, yəni dörtlüklər, bənd deməkdir. Və bir mənası da var, lirliyar. Xalqımız nə cür geyimlərdən istifadə edib, nə cür paltarlar geyinib, bunu folklordan bilmək olar. Xalqın mənəviyyatı necə olub, xalq necə düşünür, onun fikirləri necə olub, bu fikirlərin çalarları necə olub, xalq necə yaşayıb. Bizim mahnıları, mahnı deyilmi, mani deyilmi, bender deyilmi, bunları səciyyələndirən bir xüsusiyyət var. Bayatının 4 misrasında da vahid bir xət olur. Türk xalqlarının bəzən bayatlarında birinci, ikinci misra, sərbəst misraları olur. 3-4-də əsas fikir olur. Amma bizim bayatlarımızın xarakterik cəhəti o vahid bir xət üzərində inkişaf edir. Misal üçün, belə bir bayatı mən sizə deyirəm ki, Naxamışı vacatomir, vacavayat qayıdıya, Navi derder zaza qaymir, zumvalayını qayıdıya, Kəhər atı suya salma, çaya salma, çayın suyu çox soyuqdur. Sən dərdini mənə danışma, mənim sinəm dərddən oyuq-oyuqdur. Vahid bir xətdir. Və yaxud, Bekdin qafandik kutuma, zunsurar tox cihilar, Zidünyadik vili qalama, surak pencer turkaniyar. Məni ipək kəfənə bürüyüb, son mənzilə yola salın cavanlar. Amma mənim bu dünyada gözüm qalıb, mənim qəbrimə bir pəncərə qoyun ki, oradan dünyaya baxım. Bu fikir verdiniz ki, bu 4 misrada böyük bir fəlsəfə var, böyük bir məna var. Bizdə mərasim mahnıları əsas yer tutur, mərasim bəndləri. Yəni, toy mərasimi zamanı, yas mərasimi zamanı, müxtəlif bayramlarda ifa olunan bayadılar. Hansı bayramlarda? Bizim xarakterik bayramlarımız olur. Biri çiçək bayramıdır. Qədimlərdən bəri bizim xalqımız çiçək bayramı, ay kəməndiklərində yazda bəli ilk çiçəklər, qarlar əliyib, qarın altında ilk çiçəklər peyda olanda, baş qaldıranda onda bu bayram, bu ayın çox gözəl icra olunur və o zaman həmin mahnılar ifa olunur. O cümlədən bizim qarın və yaxud İlirin Suvar adlı bizim bayramımız var. İkisinin də mənası Gilas bayramı deməkdir. Gilas deyəndə bunu, deməli, Gilasın yetişməsi münasibəti ilə bu bayramı qeyd edərdilər. Bayram əsasən gənclər arasında yayılmışdır. Bizdə o cümlədən ən çox yayılmış folklor nümunələri qəhrəmanlıqla bağlıdır. Həmin qəhrəmanlıq bayatlarında xalqımızın tarixinin müxtəlif mərhələləri özünü əks etdirir. Qədim dövrlərdən başlayaraq, o dövrlərdən ki, bizdə deməli çox Allahlılıq var idi. Biz 32 Allaha sitayiş edirdik və həmin Allahların adları deməli özünü göstərən həmin bayatılar və o mahnılar bizim deməli şifahi xalq yaradıcılığında indiyəcən yaşamaqdadır. Çox sağ olun ki, siz elə bizim proqramımız üçün öz şagirdlərinizi deyəkmi, tələbələrinizi deyəkmi gətirmişsiniz ki, sizin folklor nümunələrinizi bizim üçün, tamaşaçılarımız üçün çatdırsınlar və çox istəyərdik ki, siz elə bu uşaqları da bizim üçün təqdim edərsiniz tamaşaçılarımıza ki, onlar hansı bayatı növlərini bizim üçün deyəcəklər. Mən təqdim edəcəyim bu gənclər Sevinç, Ruslan, Elviya, xalq bayadılarının necə dediyimiz bayatı idi, aşıqlarıdırlar. Onlar deməli yüzlərlə bayadını belə əzbərləyə bilərlər. Qatan qaval,
Vadayvanar. Vadayvanar gargalaskuy. I dünya djeday vadyuq, rik'iskani yargalaskuy. Zazahora yarakuna, yarudere yurfaravas, akurlan mirahashanach, yadhayvilir akhoravas. Хот эйдан тиф арандизвач, яр аранда чиразава, яр аранда хкедауди, кеневайрик царазава. Qaqan qavun, askan çere, çere dallay, zulmu fere. Berimdin xev saçuk dere, vuç kısandir, ruştir bere. Начингир дал макам ягиз, яга вурды вужа курай, телагай соз иркыр кувор, вазин хырей вужа турай. Qedağlara turfanava, savalçahtik gazfeyar, savalçahtik miqidaçni, qenevayrik gazfeyar. Deret kama sel ava, kunşit köle mel ava, şal kaçunaş luhuzqe papaz zakay qel ava. И бахтавар хыр гадарна, у яргар сизван яр, эвел лезун кахана, гилемасет гизван яр. Nadağlara lampa yarguz, vazvatsu naft agaqdani, irit dağdin aradavas, rakay safqat agaqdani. Qaqan qaval vadayvanar gargalaskuy. I dünyada jeday vadyu rik'iskani yargalaskuy. Запаласта гүйн күзова, гату чимира галахис. Зави кагаз келне келем, өвелелай ногалахис. Viçingür dal tık etsedef, çingür yardin gılekan ya. Yaşarı kayvuçta vaxaraq ol yardin gılekan ya. Sədaqət xanım, çox maraqlıdır ki, hansı mənanı ifadə edirdi bax bu bayatılar? Misal üçün, Ruslanın axırıncı bayatısından danışaq. Qaqan sinel vadayvanar gargalashuy, i dünya dal jeday vadyuq, rikizkani yargalashuy. Deyir ki, dağın başında 5 eyvanlar, ləzgi məişətinə bağlı bayatıdır. Bizim eyvanlarımız 5 hissədən ibarət olur. Ona 5 eyvanlar deyirlər. Yəni, ləzgilər ev tikəndə mütləq o 5 eyvan, 5 hissədən ibarət eyvan olur. Deyir, dağın sinəsində 5 eyvanlar, o 5 eyvanda da bir külək gəlsin. Bu dünyada 5 günün varsa, o 5 gün yarından keçsin. Və mənası budur. Yəni, bu bayatların hamısının mənası, bəli, saf sevginin tərənnümüdür, məhəbbətin tərənnümüdür. Qız bayatlarında biraz talidən şikayət, əgər unudulubsa, onu unudan adamdan deməli, şikayət motivləri əsas tutur. Oğlanların bayatlarında əsasən deməli, yarın tərənnümü, sevgilisinin tərənnümü əsas yer tutur. Bax, Sədaqət xanım, sizin həqiqətən mahnılarınızda və rəqslərinizdə də bu igidlik, həmçinin eyni zamanda zərif məhəbbət çox gözəl əks olunub. Yəni, rəqslərinizə baxanda bu bağlılığı görmək olur. Yaxşı ki, siz rəqslərə toxundunuz. Ümumiyyətlə, Qafqazın vizit vərəqəsi bu lezginkadır, bilirsiniz. Qafqazın 30-dan artıq xalqı lezginka rəqsindən istifadə edir. Amma etiraf etmək lazımdır ki, lezginka, yəni bu sözün mənası lezgiruş, ləzgi qızı deməkdir. Və bütün bu rəqslər ləzgi havasının üstündə yaranıb. Belə bir təsəvvür var ki, güya ləzgi melodiyalar ancaq iti ifa olunan hərəkətlərdir. Dinamikdir. Ancaq dinamik, amma bu biraz yanlış hərəkətdir. Bizim çox lirik, xorla ifa olunan vokal, çox düşündürən melodiyalarımız da var. O cümlədən iti melodiyalarımız var. Lezginka dünyanın ən iti rəqsi kimi tanınır. Lezginkanın xarakterik cəhəti nədir? Lezginkanı bizim ləzgi rəqslərimiz ümumiyyətlə əsasən cüt ifa olunur. Tək ifa bizdə sonradan yaranır. Bütün mərasimlərdə, toylarda, bayramlarda mütləq cüt oynayırlar. Necə oynayırlar? Məclisə mütləq oğlanlar daxil olur. 2 cüt, 3 cüt ola bilər və yaxud tək oğlan daxil olur və mütləq onunla qız rəqs oynamalıdır. Əgər toy mərasimində oğlan tək qalırsa, toy gedir, oğlan tək qalır və bir qız onunla oynamağa çıxmırsa, bu həmin toy üyəsi üçün böyük qəbahət sayılır
və həmin xanım onu rəqs eləmədi. Ümumiyyətlə ona diqqətsizlik göstərildi. Oğlanın rəqsi tamamlanmadı. Çünki hisslər, emosiyalar, fikirlər hamısı rəqslərlə ifa olunur. Bizdə ancaq məhəbbət rəqsləri deyil, bizdə qəhrəmanlıq rəqsləri olub. Misal üçün, Şeyx Şamilin vaxtında, bütün Qafqaz müharibəsi dövründə igidləri səfərbərliyə almaq üçün ritual rəqslərdən ifa olunurdu. Həmin ritual rəqslər lezginkanın sədaları altında ifa olunurdu. Və həmin vaxt, həmin musiqini eşidən gənclər mütləq vətənə məhəbbət hissləri ilə coşurdular. Onlara torpağa məhəbbət hissləri yaranırdı və onlar igidlər qılınclarına əl atıb döyüşə atılırdılar. Sizin bu rəqs geyimləri və eyni zamanda milli geyimləriniz haqqında da mən öyrənmək istəyirəm. Çox maraqlıdır, çünki elə eskizlər də gətirmişsiniz və həqiqətən maraqlıdır. Çünki fərqli geyim üslubları var, həm də eyni zamanda tam bütöv bədənə biçimli geyimləriniz var sizin. Bəli, sizdən başlayaq. Sizin çox gözəl geyiminiz var, Azərbaycan milli geyimi. Bizim ləzgi rəqs paltarları ilə Azərbaycan rəqs paltarlarını nə fərqləndirir? Sizin paltarınıza olduqca çoxlu parça gedib. Geyim bu, amma biz ləzgiyə biraz qənaətçi olmuşuq. Bəlkə bu tarixi şəraitdən bağlı. Bizim paltarlarımız biraz dar biçimli, biraz necə bütöv biçimli olur. Paltara biraz qənaət eləmişik. Ondan başqa bizdə sinə açıq olmamalı idi. Sinə mütləq bağlı olmalıdır və sinəni ümumiyyətlə qadın geyimləri gümüş bərbəzəklə xarakterizə olunur. Mən bilirəm, Türk xalqlarının əksəriyyətlərində qızıl əsas yer tutub. Amma bizim ləzgi geyimlərində, o cümlə bir çox Qafqaz xalqlarının, Şimali Qafqaz xalqlarının o cümlədən geyimlərində gümüş bərbəzək əsas yeri tutub. Qızların geyimlərinin xarakterik cəhəti olub ki, saç görünməməli olub, saçın görünməsi qəbahət sayılırdı. İki hissədən ibarət olub qız geyimi. Birinci hissəsi ştqo olub. Ştqo ilə saçı möhkəm bağlayardılar, hörüklər olardı və onun ucundan, hörüyün ucu belə torba kimi tikilərdi, qabağı işlənərdi yenə gümüş elementlərlə, amma üstündən yaylıq olardı. Növbəti örpək o. Və o cümlədən bizim aranda yaşayan ləzgilərlə, dağda yaşayan ləzgilərin geyimlərində də çoxlu fərqlər olur. Bizə daha çox həm də maraqlıdır ki, siz bu süvar ansamblından bəli çalışan zaman bax, gənclərə bu elementləri, sonra bu folklor nümunələrini həqiqətən necə başa salırsınız, necə sevdirə bilirsiniz? Biz onlara ilk növbədə ləzgi rəqs mədəniyyətini öyrədirik. Oğlanla qızın yaxınlaşması qəbahət sayılırdı, paltar da toxuna bilməzdi. Bunlar elə məsafədə oynamalı idilər ki, paltar paltara toxunmasın. O cümlədən qızla oğlan rəqs edir, oğlan misal üçün öz baxışı ilə qızı yuxarıdan aşağı süzür. Amma qızın icazəsi yoxdur, rəqs vaxtı gözünü qaldırıb oğlana baxsın. Onun göz qapaqları aşağı salmır, amma gözünün altından o bütün hərəkətləri izləyir. Baxmaq qəbahətdir. O cümlədən bizim rəqslərimiz vaxtı qızların qollarını bu səviyyədən yuxarı qaldırması olmaz. Bu səviyyədə hansı istiqamətdə qalmalı? Ümumiyyətlə, yuxarı qalxanda da fikir verirsiniz, çiyindən yuxarı qalxmalıdır. Yox, çiyin bərabərliyindən yuxarı qalxmamalıdır. Yuxarı qol qalxdıqca o qızın zərifliyi, incəliyi elə bir ki, biraz azalır. Qız hərəkətlərində plastika, zəriflik, hətta cəld hərəkətlərdə də tullanma olmaz. Biz sizə öz təşəkkürümüzü bildirdik. Həqiqətən qısa vaxt kəsiyində çox maraqlı danışdınız, məlumatlandırdınız bizi. Artıq proqramımızın sonuna gəlib çatdıq. Bu dəfə biz sizi ləzgilərlə yaxından tanış etmək istədik. Əgər digər azsaylı xalqları, etnik qrupları yaxından tanımaq istəyirsinizsə, bizim digər verilişlərimizi izləməyi unutmayın. Hələlik, Ulu Tanrıya əmanət olun. Zihwa Lezgi çalab alamat kua Hatun patal i aşkcanda Vun adancu kanaka Ziga parih yapte zihwa Lezgi çalab alamat kua Ziga parih yapte zihwa Lezgi çalab alamat kua Hatun patal i aşkcanda Vun adancu kanakanda
خوا هم دیده خیز نخفسی خوا بس خواهی جام کن خوبسی خوا هم دیده خیز نخفسی خوا خطوط بونا دست سری دایوا ریگی سسر خطوط بونا دست سری دایوا ریگی سسر دیده دینجال جان زیخایی دیگه دینجال دیده دینجال جان زیخایی دیگه دینجال دیده دینجال دیگه دینجال دیده دینجال دیگه دینجال Агата завди дус эй қариб мума ихтилат иза вирик азурай Агата завди дус эй қариб мума ихтилат иза вирик азурай Icirimi salar ихтик тесаяр Rahan ki vasanay zikal kaguray İcirimi salar iktik sayar Rahan ki vasanay zikal kaguray Ziza kalk dikay saya kalk dikay Harsa çalsa şirin baya kalk dikay Ziza kalk dikay saya kalk dikay Harsa çalsa şirin baya kalk dikay Ziza kalk dikay saya kalk dikay Harsa çalsa şirin baya kalk dikay Zikı çıkırzi emin saya kalk dikay Vas haber aturay surak aturay Zikı çıkırzi emin saya kalk dikay Vas haber aturay surak aturay Vas kökay gafiza ey qarib muhma Arkaya sazdayim ziçal zilukma Vas kökay gafiza ey qarib muhma Arkaya sazdayim ziçal zilukma Vatanın koner algıday kıdımam Avatana masa sakhalq çağıra Vatan din koner algıday qiniman Avatana masa sakhalq çağıra Ziza kalk dikay saya kalk dikay Harsa çalsa şirin bayat kalk dikay Ziza kalk dikay saya kalk dikay Harsa çalsa şirin bayat kalk dikay
şirin bayat halk dikay Zikıçkır ziyebil sayat halk dikay Vas haber aturay surak aturay Zikıçkır ziyebil sayat halk dikay Vas haber aturay surak aturay Vas haber aturay surak aturay Vas haber aturay surak